Stadyum boyda süpermarketlər var. Girirsən içərisinə 10 yox, 20 yox, 100 dərinlə müxtəlif araq növü var. Və dünyanın bütün Əndrabadi adlarında araqlar satılır və bunlar da və həm də dünyanın deyək ki, dərdi olan o markalarında araqlar satılır. Hamısı Azərbaycanda buraxılır, hamısı sexlərdə buraxılır, qeyri-qanuni yollarla buraxılır, üstündə dəbdəbəli adlar. Amma arağın qiyməti 3 manat, 4 manat, 5 manat, 6 manat. Bu, hamı görür ki, bu saxta bir şeydir axı. Amma bu satılır, qoyulub orada. Və ehtiyacı olan insanlar, az deməli, maaş alan adamlar, əgər ehtiyacı varsa gedib alır və burada kütləvi zəhərlənmə bir yana. İndi mənim bir neçə yaxın dostumu vaxtı ikən o İrandan gələn texniki spirtdən düzələn arağa görə itirmişdim. Bir neçə dostumuz, cavan oğlanlar, ona görə doğrudan da orucluqdan sonra bir ay oruc tutub, çox gülməli bir şeydir. Sonra gedib o texniki spirtdən düzələn arağı alıb və ac gözlüklə içiblər, sonra da cavan adam həyatını itirdi. Yaxşı, bu kim buraxır onları, harada buraxılır, niyə nəzarət yoxdur, bu adları kim verir? O lisensiyalar, hər ad bir lisensiyadır, o adda o lisensiyaları kim verir? Və əgər Azərbaycan belə bu qədər araq istehsalında, içki istehsalında məşhurdursa, onda niyə kənara çıxa bilmirik?